Azərbaycanın milli qəhrəmanı Yusif Mirzəyev 1958-ci il 23 may tarixində Naxçıvan Muxtar Respublikasının Babək rayonunun Böyük Düz kəndində anadan olmuşdur. 1975-ci ildə Səfərli adına bir salim məktəbi bitirmişdir. 1988-ci illərdə Xalq Hərəkatına qoşulur. 1990-cı illərdə 20 yanvar faciəsi zamanı etdiyi ehtirazlara görə Bakı şəhər komendantı tərəfindən həbs edilir. Yusif Mirzəyev həbsdə işgəncələr məruz qalır, böyrəkləri zədələnir. Qarabağ müharibəsi başlanan zaman bir uşaq atası olan Yusif könüllü olaraq cəbhəyə yollanır. Yusif Mirzəyev Yaranboy Ağdərə uğrunda gedən döyüşlərdə iştirak edir. Qısa zamanda taburun ən adlı-sanlı döyüşçüsü olur. Yusif 14 nəfərlik dəstə ilə əksər döyüşlərdə iştirak edir. Təhlükəli olduğu üçün tabura Ağdərə istiqamətindən çıxmaq əmri verilsə də, 14 nəfərlik döyüşçü ilə Yusif bir vəziyyət yaradır ki, düşmən tərəf Ağdərədə böyük bir batalyon olduğunu zənn edir. Ancaq böyrəklərindəki xəstəlik şiddətləndikdən sonra onu bir müddət müalicə almağa razı sala bilirlər. Bir müddət xəstəxanada qalan Yusif həkimin məsləhətini dinləmir, müalicəsini yarımçıq qoyaraq cəbhəyə yollanır. Bu zaman onun dediyi sözü xatırlatmaq yerinə düşər. Bilirəm, canım əldən gedir. Ancaq vətən də əldən gedir. 1993-cü il 19 fevralda Ağdərədə mühasirəyə düşmüş əskərləri xilas etməyə çalışarkən özü şəhid olur. Ölümündən sonra o Naxçıvan şəhərinin Şəhidlər xiyabanında dəfn edilmişdir. Həmin ilin martında Yusif Mirzəyevə Azərbaycanın milli qəhrəmanı adı verilir. Şəmistan Əlzamanlı isə İgid əskər mahnısını Azərbaycanın milli qəhrəmanı Yusif Mirzəyevə həsr edir. Yusif Mirzəyevin xatirəsinə Naxçıvan şəhərində büstü qoyulmuşdur. Bakının Nəsimi rayonundakı 44 saylı məktəbə Yusif Mirzəyevin adı verilmişdir. Qarşısında büstü qoyulmuşdur. Allah bütün şəhidlərimizə rəhmət eləsin.